Salam. Xoş qabı. İcazə təbqəşin, etsi videor, latin qrafika əsası tərtib qoy, kətçə əlifba resuru təqdim kədəşəm. Kətçə əlifba 49 hərf atıcım. A, ank, ank, A. B, bı, bı, B. C, cine, cine, C. Ç, çağız, çağız, ç. C, çuva, çuva, ç. Ç, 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 ç. D, dədə, dədə, D. E, ing, ing, e. E, əjə, əjə, e. F, fiçə, fiçə, f. G, qada, qada, G. G, cığab, cığab, G. G, qıx, qıx, G. H, halam, halam, H. حي حيل حيل حي اي يعز يعز اي خي خضر خضر خي خي خو خو Ö, ınka, ınka, ı. İ, ije, ije, i. J, bije, bije, j. K, kuat, kuat. K G kıza kıza G E kaz kaz E K kaçol kaçol K G, qırab, qırab, G. Q, qam, qam, Q. L, lıqıld, lıqıld, L. M, mıda, mıda, M N Nukur Nukur N O Odul Odul O Ö Ördek Ördek Ö
P Pxıra Pxıra P B Beyram Beyram B P P P P Er Rişe Rişe Er S Sa Sa S C Sulos Sulos C Ş Şaşu Şaşu Ş T Teker Teker T D Doz Doz D E Top Top E U Ung Ung U Ü Üs Üs Ü V Vaz Vaz V Y Yik Yik Y Z Ziyart Ziyart Z Z Sua Sua Z Z Sua Sua Z